Paşinyan Erməni qaçqınlarını Bakı, Sumqayıt, Hadrut və digər ərazilərə qaytarılması üçün beynəlxalq mexanizmin işə salmasına nötrü müraciət etdiyini bildirib. Əsas kimi də 2020-ci il 9-10 noyabr bəyanaməsi gətirilir. Bu arada Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Qərbi Azərbaycan icmasının özdədəbə baba torpaqlarının qaytarılması üçün qayıdış konsepsiyasını hazırlandığını deyib. O da bundan ötürü beynəlxalq təhlükəsizlik təminatı olmalıdır deyib. Bəs Xankəndi, Xocalı, ümumiyyətlə Rusiya kontingentinin yerləşdiyi ərazilərə necə qaçqınlar qaytarılması yaxud onların qayıdış planı nəyə görə yoxdur? Bu bəyanatların arxasında real mənzərə nədir? Azərbaycan nə edir və nə etməlidir? Sevinç xanım, Paşinyan biraz əvvəl izah elədiyim kimi hiss edib ki, artıq diplomatiya üçün, biclik üçün, siyasət üçün meydan yaranır. Ona görə də özünü çox rahat hiss edir artıq. Beynəlxalq aləmdən də ciddi dəstək görür. Baxın, indi biz danışmışıq, yenə də danışacağıq. Avropa Parlamentinin qətnaməsi də erməni tərəfini ruhlandırıb. BMT məhkəməsinin qərarı da erməni tərəfini ruhlandırıb. BMT Təhlükəsizlik Şurasındakı müzakirələr də, ayrı-ayrı dövlətlərin mövqeyi də, bunların hamısı erməni tərəfini ruhlandırıb. Və indi bunlar, deməli, iki qarşılarına vəzifə qoyublar. Birini mən bundan əvvəlki suala cavab verən zaman vurguladım. Əsas hal-hazır ki, Paşinyan hökumətinin strategiyası onun üzərində qurulub ki, Azərbaycana maksimum təzyiq edib, Qarabağa hansısa status alsın. İkinci, onlar xüsusilə də Şuşa və Hadrutdan əl çəkməyiblər. O keçmiş, bizim çoxdan ləğv elədiyimiz o Dağlıq Qarabağ Muxtar vilayətinin ərazisi kimi saydırları, həmin o Hadruta və Şuşaya qayıtmaq planlarından əl çəkməyiblər. Paşinyanın açıqlamasında ki var, Bakıdan Gəncəyə qədər hər yerə qayıtmaq, burada deməli iki məqam var. Biri odur ki, bizim tərəfimizdən İlham Əliyev məsələni birinci qaldırmışdı ki, bu Qərbi Azərbaycan icması ilə görüşüb İrəvana və bizim digər torpaqlara qayıtmağımız məsələsini qaldırdı. Biri onun cavabıdır. Yəni siz Ermənistana gəlmək istəyirsiniz, biz də Bakıya gələrik, Sumqayıta gələrik, Gəncəyə gələrik. Eyni vəziyyət olacaq. Siz Ermənistana gəlmək istəyirsiniz. Yəni biz öz aləmimizdə Qərbi Azərbaycan icmasını Qarabağa, belə deyək də, paralel qoymaq istəyirik. Amma onlar deyirlər, yox, Qərbi Azərbaycan icması Bakıdan, Sumqayıtdan, Gəncədən köçmüş ermənilərlə müqayisə olunacaq. Çox təəssüf ki, 30 il ərzində Azərbaycan dünyanın gündəmindən, Qərbi Azərbaycandan qovulan azərbaycanlılar mövzusunu çıxarıb deyə heç kim bilmir bugünkü nəsillərdən. Təsəvvür edin, bir Avropalı, bir Amerikalı düşünün və hesab edin ki, heç o qərəzsizdir. Heç erməni təbliğatının təsiri altında deyil. Kimin xəbəri var ki, Ermənistandan 88-ci ildə 200 min nəfərə qədər azərbaycanlı hansı şəraitdə necə qovulub? Onlar artıq unudulub. Azərbaycan o təbliğatı 30 il aparmayıb. Onlar Qarabağda baş verənlərin əks tərəfi kimi Ermənistanda baş verənləri dünyaya çatdırmayıb. Əksinə, Qərbi Azərbaycan icmasından müəyyən zamanlarda ölkə daxilində siyasi məqsədlər üçün, siyasi mülahizələr üçün istifadə eləməyə çalışıblar. Ona görə də dərhal vətəndaşlıq məsələsi həll olunub və s. Ona görə də indi Paşinyan nə edir? Deyir, Qərbi Azərbaycana qayıtmaq istəyirsiniz, biz də Bakıya, Gəncəyə, Sumqayıta, digər şəhərlərə qayıtmaq istəyirik. Yer gəlmişəm, əzizəm vətənlər, bunu sizə deməyəcəklər, amma məcburam deməyə mən. Bu söhbət bizə sərf eləyən söhbət deyil. Çünki biz Azərbaycan-Ermənistan arasındakı münaqişədən nədən danışsaq, statistikada sərhədlər də hamısı gedir Sovet dövrünə, Sovet statistikasına, Sovet sərhədlərinə münaqişədən əvvəlki dövrə istinad olunur. Həmin o Sovet statistikası ilə Ermənistandan 88-ci ildə qovulan azərbaycanlıların sayı SSR-nin sənədlərində 165 min nəfər göstərilib. Biz onu yuvarlaq deyirik 200 min. Amma Qarabağdan kənar Azərbaycanda yaşayan ermənilərin sayı 360 min nəfər idi və böyük əksəriyyəti Bakıda yaşayırdı. Yəni təqribən 2 dəfə artıq ermənidən gedirdi söhbət. Ona görə də, və biz onu da nəzərə alaq, bunu da sizinlə açıq danışım. Bizim əslən Qərbi Azərbaycandan olan soydaşlarımız
İstəyər ki, əlbəttə ki, öz kəndində, elində, obasında bir yay evi olsun. Bəzi adamlar həqiqətən də elə dəb köçüb orada yaşasın. Amma oliqarx, akademik, deputat, məmur olan bizim soydaşlarımız indi Bakıdakı bu cahcəlalı qoyub gedib Ermənistanın bir kəndində daimi yaşamaq fikrinə düşməyəcək. Amma həmin ermənilər Bakıda məmuniyyətlə gəlib yaşamaq istəyərlər. Bax, məsələ bundadır. Biz burada riskli bir oyuna girmiş oluruq. Biz burada bütün Azərbaycanda və Ermənistanda yaşayan, Qarabağdan getmir söhbət, Azərbaycanda və Ermənistanda yaşayan, deməli, ermənilər Bakıya, Gəncəyə, Sumqayıta, Azərbaycanlılar da Qərbi Azərbaycanda yaşadıqları yerlərə gedə bilər söhbətini aparanda sonuçta biz borclu çıxacaq. Çünki buradan çox az adam qayıdar ora, amma ermənilər böyük həvəslə qayıdarlar Bakıya. Və xüsusən nəzərə almaq lazımdır ki, ora Bakıdan gedib o insanların çox kənd yerlərindən getməyib. Bakıdan, Gəncədən, Sumqayıtdan gedib. Bunu mən haşiyə çıxıb vurguladım. İndi Qarabağın özü ilə bağlı. Amma Qarabağda bu məsələ realdır. Çünki həmin o 9 noyabr razılaşmasında da göstərilib ki, beynəlxalq strukturların nəzarəti altında köçkünlər, məcburi köçkünlər, qaçqınlar öz yerlərinə qayıtmalıdırlar. Yəni, ermənilər istəsələr, tutaq ki, o ətrafdakı bölgələrə qayıda bilərlər, məsələn, Padrota qayıda bilərlər, Azərbaycanlılar Xankəndinə, Xocalıya və digər yaşayış məntəqələrinə qayıda bilərlər və qayıtmalıdırlar. Hə, indi bunu biz necə reallaşdıracaq? Və bu məsələdə bizim hansısa bir uğurumuz ola bilərmi? Bəri başdan görülür ki, bu real deyil. Bizim azərbaycanlılar hələ heç Ağdama, Füzuliyə, Qubadlıya, Laçına, Kəlbəcərə qayıtmayıblarsa və digər bizim bölgələrimizə qayıtmayıblarsa, onların indi gedib Xankəndində, Xocalıda yaşayacaqlarını, ora getməyə razı olacaqlarını düşünmək bu günləri real söhbət deyil. İki, reallıqda bu saat fakt budur ki, Qarabağ ərazisində nəzarəti Rusiyanın dırnaqarası sülmər anları həyata keçirilir. Yəni, azərbaycanlı qaçqınlar, misal üçün Xocalıya, Xan kəndinə, Şuşanın kəndlərinə, Qarabağın kəndlərinə kimə ümid olub gedəcəklər? Onlar Rusiya ordusuna ümid olub həyatlarını gedəcəklər ora. 366-cı alayın Xocalıda elədiklər onların yadından çıxıb. Mən inanmıram ki, azərbaycanlılar kütləvi şəkildə Rusiya ordusunun nəzarət elədiyi əraziyə gedərlər. Amma ermənilər gələrlər. Biz bu prosesi belə davam eləsək, bax bu diplomatik söhbətlər qaçqınların geri qaytarılmasına gəlsə, məsələn, mən istisna eləmirəm ki, ermənilər Rusiyanın nəzarəti altında müəyyən bir bölgələrə qayıtmaq istəyənlər, orada Rusiyanın iştirakı olmaq şərti ilə. Yəni, bu məsələnin də bir perspektivi yoxdur. Ona görə də burada baş qatmaq lazım deyil. Qərbi Azərbaycana böyük qayıdış olacaq söz oyunudur. Haradan olacaq? Hələ biz Qarabağ məsələsini həll edə bilməmişik. Qərbi Azərbaycana azərbaycanlılar onda gedəcək ki, Azərbaycanla Ermənistan barışacaq. Biz Avropa Birliyinə inteqrasiya eləyəcəyik. Və o zaman, bəli, erməni də Azərbaycana gələ biləcək, Azərbaycanlı da Ermənistana gedə biləcək. Bugün o söhbət eləmək söz oyunundan başqa bir şey deyil. Bugün münaqişəni həll eləmək lazımdır. Münaqişəni həll eləmək üçün Rusiyanın nəzarətindən çıxmaq lazımdır. Rusiyanın nəzarətində qala-qala bu günləri, digər məsələlərin müzakirəsi vaxtı uzatmaqdan başqa bir şey deyil. İki, Ermənistana bu söhbətlər sərf edir. Çünki Ermənistan indi ikinci məqsədinə doğru gedir. BMT müşahidəçilərini, beynəlmiləl müşahidəçiləri Qarabağa gətirmək. Bütün bu söhbətlərin sonu gəlib ora bağlanacaq ki, yaxşı, Rusiyanın sülməramlarına qarşılıqlı şəkildə etimad yoxdur. Rusiyanın imici də bərbad gündə. Bütün dünyada etimad göstərmir Rusiyaya, onun işğalçı ordusuna. Və həmin bu məcburi köçkünlərin qayıtması, ritorikası gündəmdə gücləndikcə nə olacaq? BMT-nin və ya ATƏT-in, başqa beynəlxalq təşkilatın nəzdində, bəlkə də Avropa Birliyinin ən azı siyasi müşahidəçilərinin Qarabağa gəlməsi məsələsi gündəmə gəlib çıxacaq. Azərbaycan hakimiyyətində ümumiyyətlə nə Qarabağla bağlı, nə də başqa heç bir məsələ ilə bağlı strategiya yoxdur. Onlar atdıqları addımların bir heç olmasa bir 3 addım qabağını hesablamırlar. Baxın, bax o Zəngəzurda döyüş başladı o təpələrin uğrunda.
Biz həmin günü dedik ki, mənası yoxdur bu bir neçə yüksəkliyə görə aparıb 80-90 şəhid verməyə. Onsuz o yüksəklik bizimdirsə, delimitasiya zamanı qayıdacaq. Bizim deyilsə, onsuz onu verəcəyik. Dedik mi? Düz çıxdı mı? Niyə hesablamadılar? Hesablaya bilmirlər. Laçın dəhlizindəki bu aksiya başlayanda dedik ki, bu Rusiyaya ancaq sərf edəcək. Bütün dünyada biz negatif görünəcəyik gündəmdə. Elə oldu. İndi kimsə qalxsın desin ki, Laçın dəhlizində 3 ay ərzində bizim keçirdiyimiz aksiyadan Azərbaycan nə qazanıb? Amma mən filan qədər argument sayaram ki, nələr etirmişik. O cümlədən, bu Qərbi Azərbaycan icması Ermənistana qayıdacaq söhbətini deyən kimi biz dedik ki, səhvə yol verirsiniz. Yeni bir başlıq, uğursuz bir başlıq atdınız ortalığa. Siyasi mülahizələrlə. Çünki Azərbaycan hakimiyyətinin ki, xalqdan dəstəyi yoxdur. Bütün fikri, zikri əslində daxili siyasətdədir. Nə eləyirsə, Qarabağ adı altındadır, nə eləyirsə, məqsədi Azərbaycan xalqını daxildə aldatmaqdır. Güya ki, Qərbi Azərbaycan icmasının könlünü alacaq bu şəkildə, onlarla o qopmaqda olan bağları möhkəmləndirəcək İlham Əliyev bu ümidlə bu söhbəti atdıq ortalığa. İndi yeni mövzu çıxıb ortalığa və yeni mövzu çıxan kimi, yəni ermənilər Bakıya və digər bölgələrə, azərbaycanlılar İrəvana və digər bölgələrə getməsindən söhbət gedirsə, dərhal Paşinyan deyir ki, aha, BMT müşahidəçiləri gəlsin, köçək hamımız əvvəl yaşadığımız yerlərə. Biz borcu çıxacaqmı? Çıxacaq. Müşahidəçiləri buraxsaq, bilirsiniz nəyə gəlib çıxacaq. Buraxmasaq, yenə də yaxşı vəziyyət yaranmayacaq. Və beləliklə, heç nəyi hesablamadan, sonraki addımlar nə olacaq? Rəqib tərəf bundan necə sənə qarşı istifadə eləyəcək? Bunların heç birini hesablamadan populistcəsinə bugün əl çalsınlar, bugün müəyyən insanların o milli hissləri istismar olunsun düşüncəsilə aparılan siyasətdir ki, bizi dalana dirəyib və mən bunu açıq deməliyəm ki, Azərbaycan hakimiyyətinin xüsusilə 44 günlük savaşdan sonra apardığı siyasət hər ay, demək olar ki, hər gün bəzi hallarda bizi o hərbi zəfəri diplomatik siyasi qələbiyə çevirmək imkanlarından məhrum edir.